Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycanın Qarabağ bölgəsindəki fəaliyyətində aşkarlanan qanun pozuntuları təşkilatın nüfuzuna xələl gətirir. Komitəyə məxsus avtomobillərdən qaçaqmalçılıq üçün istifadə edilməsi həm Azərbaycan qanunlarının kobud şəkildə pozulması, həm də ölkəmizin həmin beynəlxalq humanitar təşkilatı olan etimadından sui-istifadə deməkdir. Nə qədər qəribə səslənsə də, Beynəlxalq Qırmızı Xaç Komitəsi Fransanın məşhur Le Monde qəzetində yayımlanan açıqlamasında bütün bunları təksib edir və məsuliyyətdən yayınmağa çalışır. Azərbaycan isə həmişə faktlara əsaslanıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin ərazilərimizdəki qanunsuz fəaliyyətinə dair yayılan video görüntülərdən sonra təşkilatın Cenevrədəki ofisi tərəfindən iki başlı açıqlama yayılıb. Le Monde qəzetində yayımlanan məqalədə Beynəlxalq Qırmızı Xaç Komitəsinin məsələyə dair mövqeyi olduqca təəccüb doğurub. Məlumatı dərhal təkzib edən ona məxsus nəqliyyat vasitəsində icazəsiz mal tapılmadığını iddia edən təşkilatın açıqlamasında güya işə götürülən 4 sürücünün qurumun xəbəri olmadan müvəqqəti olaraq Beynəlxalq Qırmızı Xaç Komitəsinin emblemi olan öz avtomobillərində kommersiya mallarını daşımağa cəhd etdiyi bildirilib. Cenevrədə yerləşən təşkilatın açıqlamasında həmin şəxslərin Beynəlxalq Qırmızı Xaç Komitəsinin işçiləri olmadığı və onların xidmət müqavilələrinə dərhal xitam verildiyi qeyd olunub. Sanki belə təəssürat yaranır ki, həmin o qaçaq malı daşıyanlar yalnız loqodan istifadə ediblər və burada Beynəlxalq Qırmızı Xaç Komitəsi məsuliyyət daşımır. Lakin biz bilirik ki, onların xidmət müqavilələri bağlamağı proseduru necə mürəkkəbdir. Onlar hər yoldan keçənlə də bu müqaviləni bağlamırlar və bizdə belə bir qənaət formalaşıb ki, Ermənistan nümayəndəliyi komitənin bu əməllərindən xəbərdar olub, bu əməllərə göz yumub və əməllərin qarşısını almayıb. Buna görə də mən hesab edirəm ki, Cenevrə ofisi reviziya başlamalıdır. O zaman belə bir sual yaranır. Nəyə görə komitə müqavilə bağladığı işçiləri özününkü hesab etmir? Və necə olur ki, həmin 4 sürücü öz avtomobillərində Beynəlxalq Qırmızı Xaç Komitəsinin emblemlərindən istifadə edə bilir? Heç bir məntiqə sığmayan bu açıqlamadan aydın olan odur ki, təşkilat məsuliyyəti öz üzərindən atmağa çalışır. Bugün Beynəlxalq Qızıl Xaç Komitəsi, sabah Rusiya məqamları, digər üçüncü gün hansısa digər beynəlxalq təşkilatlar hansılar ki, onlar əslində cəhd edirlər, Laçına gəlsinlər, Laçın yoluna gəlsinlər. Biz görürük ki, pozuculuq fəaliyyəti ilə hərdən məşğul olurlar və onların öz ciblərini gütməsi, onların öz maliyyə mənbələrini genişləndirmək istəmələri. Əlbəttə ki, bu onun bir daha göstəricisidir ki, Azərbaycan ermənilərlə birbaşa kontakt əlaqələr qurmalıdır. Ümumiyyətlə, Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycanın Qarabağ bölgəsində fəaliyyəti qeyri-legitimdir. Azərbaycan ərazisində Beynəlxalq Təşkilatın başqa ölkədə yerləşən ofisinin fəaliyyət göstərməsi nonsensdir. Bu aspektdən də ekspertlər hesab edir ki, söhbət Qarabağdakı ermənilərin təminatı məsələlərindən gedirsə, Azərbaycan öz ərazilərində yaşayan erməni sakinlərə humanitar dəstək verməyə hazırdır. Pərvin Muradzadə, Rüstəm Abdullayev, ATV Xəbər.